Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. İnna fir'auna ala fil arz ve ceala ahlaha şiyan yestez'ifu ta'ifeten minhum yuzabbihu abna'ahum ve yestahyi nisa'ahum. İnnehu kana minel mufsidin. Söhbetimiz yetişti Kasas suresinin nöbeti ayesine ve bu ayede Allah Teala daha geniş və Firavunla Həzrəti Musa Peyğəmbərin arasında olan əhvalatını daha geniş söhbətini eləməyə başlayır. Birinci, Allah Teala xitab edir ki, İnnə Firavun ələ fil ərz. Firavun yer üzündə üstünlük əldə eləməyə çalışdı. Özünü hamıdan üstün hesab elədi və cəalə əhləha şiyən və Misir əhlini hissə-hissəyə böldü, dəstə-dəstəyə böldü. Yestəzifu taifətən minhum. Bir dəstəni zəiflədi və gücsüz elədi. Yüzəbbihu əbnaəhum. Oğul uşaqlarını, oğlan uşaqlarını başını kəsdi, qətlə yetirdi. Və yestəhyi nisaəhum. Və qız uşaqlarını isə diri saxladı. İnnehu kana minel mufsidin ki həqiqətən də Firavun fəsad əhlindən idi. Diqqət elədiyimiz kimi Allah Teala Firavunun əməlini bir neçə qismə bölüb. İlk növbədə Allah Teala bəyan edir ki, Firavun yer üzündə ki məqsəd yer üzündən Misir ölkəsi idi. Misirdə böyüklük iddiası elədi. Özünü uca tutdu. Bu böyüklük iddiasını elədi və başqa təbirlə desək, başqa ayələrə əsasən Allahlıq iddiası elədi. Bu iddiaya və bu məqama Firavun necə gəldi çatdı? Allah Teala onun bu məqama gəlib çatmasını 2-3 dənə əməl bəyan edir. Firavun necə Firavunluq elədi, bu məqama gəldi, yetişdi? Deyir, birinci addımı, birinci siyasəti bu idi ki, cəalə əhləha şiya. Misir cəmaatını parçaladı, dəstə-dəstə, ixtilaf saldı. İlk növbədə ixtilaf saldı, parçalanma apardı və əsas iki təbəqəyə Misir cəmaatını böldü. Qibti və Sibti tayfaları ilə ki, Qibti Misirin yerli insanları idi, Sibti isə Bəni İsrail mühacir qismində idi, amma uzun müddət idi Misir torpaqlarında yaşayırdılar və Misirin əhli kimi də qələmə alınmışdılar. Amma həqiqətdə mühacir qismində idilər və gəlməydilər Bəni İsrail tayfası. Əsas bu iki böyük dəstəyə böldü bunları və Misirin bütün malı, dövləti, mülki, iqtidar və aparıcı qüvvələr, naz-ı nemətlər hamısı qiptilərin əlinə verdi. Amma Sibti ki, Bəni İsrail tayfası idi, onlar isə tam ən o Misirin çətin, əzablı, əziyyətli kölə qismində saxlanıldılar və ən ağır işləri də onları gördürdülər. Və həqiqətdə Sibti tayfası ki, Bəni İsrail tayfası, Qibti tayfasının nökərçiliyinə məruz qaldılar və istismar olundular ki, bu tayfaya xidmət eləsinlər ki, onlar da az döyürdülər. Bu cür ixtilaf və təbəqə cəmiyyətdə yaradandan sonra növbəti addımı Allah Teala bəyan edir ki, yestəzifu taifətən və bir dəstəni ki, həqiqətdə həmin Bəni İsrail tayfası idi, onları zəiflətdi və gücsüz elədi. Onların gücsüz olmasında da daimən, dayanmadan bu siyasət onlar üçün tətbiq olundu və bu tayfa daimən zəifləndi, daimən gücsüz olunmağa məruz qaldı və gücsüz elədilər bu tayfanı, zəiflətdilər bu tayfaları. Və zəiflətməyi də necə zəiflətdilər? Yüzəbbihuna əbnaəhum. Oğul uşaqlarını bunların əlindən aldılar. Hər nə oğul uşağı dünyaya gəlirdisə,
onu qətli yetirdilər, yüzəbbihu. Yenə də bu kəlmədə də təkid də var. Zibh, zəbəhə, yəni başını kesdi, öldürdü. Amma yüzəbbihu, yəni şiddətli, dayanmadan və bir dənə, iki dənə də yox. Ardıcıl olaraq adətə çevrildi həqiqətdə bunların bu hərəkətləri. Və yəstəhi nisaəhum və qız uşaqlarını isə saxlayırdılar. Hətta bəzi tarixlərdə vardı ki, 100 min uşaq qətlə yetiriblər bunlar. Bəzi tarixlər belə bir rəqəmi də yazıblar. Bu əməllərlə Firon cəmiyyəti istismar eləyib və öz allahlığını bunlara qəbul elətdirə bildi. Və nə üçün bu Firon gəlib bu həddə yetişib və bu cürlə oğul uşaqlarını qətlə yetirib və qız uşaqlarını saxlayıb? Bəzi hədislərdə, qəvayətlərdə nəql olunur ki, Firon yuxu gördü və yuxuda gördü ki, Beytül Müqəddəsdən alov qalxıb və Misir əhalisinin evinə daxil olur, Misir əhalinin evlərini bürüyür bu Beytül Müqəddəsdən qalxan alov. Bu, onun üçün çox həyəcanlı bir yuxu oldu. Təbir eləyənlərdən, yuxu yozanlardan bunun mənasını öyrəndi və onun üçün bu yuxunu belə məna elədilər ki, Beytül Müqəddəsdən bir oğul uşaq dünyaya gəlicək və sənin taxtı tacın onun əli ilə əlindən çıxacaq. Taxtı tacın əlindən gedəcək və sənin hakimiyyətinə son qoyacaq. Bu, o yuxunun və bu yuxunun yozumu nəticəsində belə bir nəticəyə gəldi ki, bu tayfadan nə qədənə insanlar dünyaya gəlsə, oğul uşağı, bütün o dünyaya gələn oğul uşağını qətlə yetirsin və özünü həqiqətdə, öz hakimiyyətini o təhlükədən hifz eləyib saxlasın. Bu niyyətlə bu siyasəti uzun müddət tətbiq elədi cəmiyyətdə. Diqqət olunmalı məqamlar bu ayədə. Birincisi budur ki, Allah Taala deyir, İnnə Firavun. Firavun şəxsin adıdır ki, Misir hakimiyyətində olan padişahlarının ünvanı və məqamdır. Padişahlıq bir məqamdır. Necə ki, İranda Kəsra vaxtı ikən olub, padişahlarına Kəsra bir məqam idi və yaxud da Rom imperatorluğunda Qeysər padişahlıq bir məqam idi, şəxsi ad dökürdü. Firavun da Misirdə o cürnədir. Yəni, şəxsin adı deyil, bir insanın adı olmayıb. Allah Taala da Firavun, yəni o məqamla söhbətini eləyir və o məqamın və o məqamda olan və məqamın tətbiq elədiyi siyasətləri və o sistemi Allah Taala məzəmmət eləyir. Və onun müqabilində Musa düşüncəsini Allah Taala ortaya qoyur və həqiqətdə düzlə, batil Allah Taala insanları göstərmək istəyir ki, hansı həqiqətə daha uyğundur. Cəalə əhləha şiya. Allah Taala ilk cümlədə deyir, bu Firavun allahlığı iddiasını ki, elədi, bu məqama ilk növbədə bu siyasətlə yetişdi. Birinci ixtilaf saldı. İxtilaf salandan sonra cəmiyyəti zəiflətdi və gücsüz elədi və ondan sonra istədiyini qətli yetirdi, istədiyini şikəncələrə məruz qoydu və müəyyən xoşa gəlməyən hallar əmələ gəldi. Bu ixtilaf sal hökmranlıq elə dünən bugünün siyasəti deyil. Bu siyasət Firavundan gələn, zülmcəsinə hökmranlığı eləyənlərin siyasətidir həqiqətdə. Onun üçün düz bu siyasətin nöqtə müqabilində dəfələrlə biz ayələrdə və hədislərdə Peyğəmbər və imamlarımızın kəlamında cəmiyyəti vəhdətə dəvət eləyiblər. Cəmiyyət daimən bir olmalıdır, daimən vəhdət düşmənin hücumlarından qorunub saxlanmaq üçün, düşmənin hilələrindən hifz olunmaq üçün daimən insanlar öz birliklərini əlindən verməməlidirlər. İnsan vahid cəbhə ilə hərəkət eləməlidir. Bir olmalıdırlar ki, əgər bir olunmasa, pərakəndəlik olsa, ixtilaf olsa, ayrı seçkinliyi olsa, bu ayrı seçkinliyi olan meydanda mütləqdir ki, düşmən qələbə çalacaq. Mütləqdir ki, hədəf düşmənə xidmət eləyəcək. Düşmənin hücumlarının müqabilində insan qorunub saxlamaq üçün, öz hədəflərinə yetişmək üçün ilk növbədə cəmiyyət vahid bir cəmiyyət olmalıdır. Cəmiyyət pərakəndəlikdən uzaqlaşmalıdır ki, düşmən həmişə pərakəndəlikdən
xoşu gəlib və hədəfi də bu olub ki, daimən cəmiyyətlərdə ixtilaf salsın. Onun üçün Allah Taala da bu ayədə birinci bir ixtilaf, Firon ixtilaf saldı, ixtilaf salandan sonra, bunları pərakəndə eləyəndən sonra cəmiyyəti zəiflətdi, cəmiyyəti gücsüz elədi və gücsüz olandan sonra oğul uşaqlarını əlindən aldı və qız uşaqlarını saxladı. Başqa bir mətləb bu ayədə budur ki, Allah Taala ixtilafı ölümdən sonra bəyan eləyir. Əvvəl deyir, ixtilaf saldı, sonra yüzəbbihu əbnahim, sonra oğul uşaqlarının başını kesdi. Bu, onun göstəricisidir ki, ola bilsin, bu ixtilaf hətta ölümdən də şiddətlidir. Ölümdən də şiddətlidir ki, Allah Taala bunu birinci bəyan eləyir. Bunların birinci siyasəti ixtilaf salmaqdır. İxtilaf salandan sonra öldürmək məqamına və qətil məqamına gəlib yetişiblər. Mümkündür, ixtilaf hətta ölümdən daha əhəmiyyətlidir. Daimən düşmən bunu ilə mübariz aparıb ki, cəmiyyəti zəiflətmək üçün kişiləri aradan qalxızmaq lazımdır, kişiləri aradan götürmək lazımdır və o cəmiyyətlərdə və o düşüncələrdə və o sistemlərdə ki, insanları yəni aradan qalxıza bilməyiblər, kişiləri aradan qalxıza bilməyiblərsə, gəlib görürsən ki, kişiliyi aradan qalxızır. Çox diqqət olunmalıdır bu. Cəmiyyəti zəif və cəmiyyəti laqeyd eləmək üçün və düşmənlə mübarizə apara bilməməyi üçün görürsən, kişiləri aradan qalxızır. Kişiləri meydandan kənarlaşdırmaq mümkün olmadısa, siyasət bu istiqamətə yönəlir ki, kişilik aradan geçsin.